Xoş gördük hər birinizə dostlar. Hər zaman olduğu kimi bugün də mənim qonağım var. Yəni mənim verilişimin, qısa belə deyək, verilişimin qonağı var. Bugünkü qonağım isə Aytan xanımdır. Necəsiz Aytan xanım? Xoş gəlmisiniz. Çox sağ olun ki, dəvətimi qəbul elədiniz, öncəliklə gəldiniz. Və düşünürəm ki, bugün biz Aytan xanımla İlahi Hacıyeva kosmetikasını sınaqdan keçirəcəyik. Razısınız? Əlbəttə ki. Biz başladıq. Aytan xanım, dediyim kimi biz sizi bura İlahi Hacıyeva studiyasına onun üçün dəvət eləmişik ki, İlahi Hacıyeva kosmetikası var bildiyiniz kimi. Bizim kislərimiz var, bizim konturumuz var, üz konturu və bizim gözüstü şimmerimiz var. Əgər xəbəriniz yoxdursa, mən sizə qısaca məlumatlar verəcəm. Və mən istəyərdim ki, biz ama düzünə, yəni sizinlə birlikdə heç bir tərifsiz ikimiz bir arada bu fırçaları və kontur üstə gəldi. Şimdi ikimiz bir yerdə sınaqdan keçirək və nəyin necə olduğunu, yəni keyfiyyətin nə dərəcədə olduğunu birlikdə qərar verək. Deməli belə, mən sizə öncə İlahi Hacıyeva adına olan fırça dəstini, 21 ədədli fırça dəstini təqdim edirəm. Bilirəm ki, siz hər gün özünüzə makyaj edirsiniz, hər gün haradasa bir çıxışınız var, görüşünüz var və təbii ki, düşünürəm ki, bundan sonra siz mənim fırçalarımla bəzənəcəksiniz və mənə çox sağ ol deyəcəksiniz. 21 ədədli və hamısı sizə lazım olan fırçalardır. Bəlkə də çoxdan yəni istehsala verilib, amma təbrik edirəm. Həqiqətən çox sevinirəm ki, Azərbaycanın belə bir məhsulları var. Mən özüm hər zaman yəni bizim brendlərlə işləməyi, yəni daha çox məsləhət bilirəm ki, nəinki başqa bir brendlərlə. Çox qürur vericidir. Təbrik edirəm. İnşallah uğurlarınız daha da yüksəklərdə olsun hər zaman. Çox sağ olun. İkinci isə mən sizə kontur, üz üçün konturu təqdim edəcəm. Bu da üz konturumadır. Gündəlik sizin dərinizə uyğun seçmişəm. 3 rəngdədir, amma sizin dərinizə uyğun olan orta tonudur və onun üçün seçdim ki, gətirdim və siz bunu bugünləri test edərsiniz. Və göz üstü parıltı şimirdir. Bunu da sizin gözünüzün, yəni göz üstünə uyğun, fərq eləməz, orta bir rəng seçmişəm ki, bunu da istifadə edə bilərsiniz. Və təbii ki, burada İlahi Hacıyevanın belə bir broşuru var. Burada bizim haqqımızda məlumat var. İstəsəz, vaxtınız olsa, bu haqda da məlumat alarsınız. Əlbəttə ki. Mən sizin paketim. Şəkliniz o da. Buyurun, bu da sizin paketiniz. Çox sağ olun. Siz sağ olun. Deməli belə, mən bilmək istəyərdim ki, siz üzünüzə başlarkən birinci nədən başlayırsınız, nə edirsiniz? O haqda məlumat verirəm, qısaca. İlk öncə deyim ki, üzümü çox bol-bol nəmləndirəm. Gecə, gündüz, səhər, günorta əlimə düşdükcə bol-bol nəmləndirəm üzümü. Əslində, çox bol-bol məncə seçimdir. Və sonra ilk öncə primerlə başlayıram, baza ilə başlayıram. Üzləriniz necədir? Yağlıdır, qurudur? Normal dəridir üzüm. Normal dəridir. Amma biz əgər normal dəridirsə, onda istədiyiniz bazadan istifadə edə bilər. Sadəcə por bağlayıcı. Bu Smashbox qorum burada. Aha. Sizin üçün Azərbaycanda deyəsən var. Mən bilməmişdim. Sizdən bildiyim ki, nəsə var. Sabinada. Sabinadadır. Yeni gəlib yoxsa çoxdandır? Var. Bir müddət var artıq. Aha, bu təqdimatında da olmuşam mən. Bu primer idi. Mən bildiyim qədər ilə mən bunun başqa bir normal dəri üçün olanda istifadə eləmişəm. Bu da normal dəri üçün olmalıdır məncə. Okay. Yəni, istəsəz siz öz primerinizə istifadə edin. Amma gəlin ilk öncə biz üzümüzü tonik ilə təmizləyək. Bizim Sephora ən sevdiyim. Hə, mənim ən sevdiyim də həqiqətən. Mən bu dəfə çox sevirəm. Təzəlicə. Çox heyf ki, Azərbaycanda mağazası yoxdur. Bunun üçün biz gedirik. Həqiqətən çox heyf. Mən yəni çox sevirəm bunu. Sadəcə təmizləyəcəyik üzlərimizi. Əslində, ikimizin də üzümü mən bilirəm ki, təmizdir, amma yenə də bizdən nə gedir ki? Təmizləmək heç bir zaman gec deyil. Mən işə də hər axşam yumamış heç vaxt yatmıram da, makyaj olduğum gün ərzində. Mən də evə gəldim, Betterman bir üz yüyəmi var, çox gözəldir. Yəni onu mən yumadan həqiqətən də mən də yatmıram. Bir partiya ayla yuram, bir partiya üz geyim. Çox gözəldir olur. Düzdür, axşamları mən krem falan vurmuram, yalan nə deyim? Nəmləndirir, sadə nəmləndirici Estaladur istifadə edirəm, gecə serumunu istifadə edirəm, yaxşı qoyaraq. Çox gözəl olar Estaladur.
Təəssüf ki, məndə o verədiyi bir xanım, bir çox xanımların beləsin ki, xanımlarda yəni sevirlər elə. Amma mən sevmirəm də. Yəni hər dəfə mən də sevmirəm falan filan məcbur. Bu işə başlayandan sonra açığı blogger, yəni dəcəy ki, markalarla falan işləyəndən sonra başladım ki, hə bu bunun xeyrimiş, bunu eləmək lazımdır. Əvvəllər çox tənbəl idi bu mövzuda. Aha. Sonra mən sizə təklif edərdim ki, makın biraz üzümüzü daha da nəmləndirək. Siz öz üzünüzə vurun, sonra da mən öz üzümə vuracağam. Çox sevirəm. Yəni bu, yəni inanılmaz dərəcədə bu makın bu fiksatorunu sevirəm. Hər kəsə də məsləhət görürəm. Biz bura adət olmasın. Yəni mən o zaman bu kimi də istifadə edərəm saçma. Sonra biz keçid alaq primerimizə. Primer istifadəçisi üçün biz 38 nömrəli fırça ilə başlayaq. Bəli, 38 nömrəli fırçamızı. Mən isə istifadə edəcəm normal dəri üçün olan ya Benefit-dən götürə istifadə edə bilərəm. SpongeBob, Laura Mercier-dən, Nars-dan. Amma bu dəfə Nars-ı aldım. Nars-ı çox bəyəndim. Bundan istifadə edəcəm. Görmüşəm, Nars-ı çox istifadə edirsiniz, çox bəyəndim. Çox sevirəm, çox sevirəm. Başlayaq. Nars-ın bir çox primerləri var. Bu isə biz nə üçündür? Bu əslində yüngül, hər hansı bir yüngül makyaj eləsəz, yəni yüngül tonal kremdən istifadə eləsəz, bunu vurub, öncə onu vurursunuz ki, üzdə belə deyək də, məsamələri bağlasın və çox da ağırlıq olmasın. Amma biz yenə də ağırlıq eləyəcək, yenə də bu bizə kömək eləyəcək. Gözaltı belə istifadə eləyə bilərsin. Saçım burası mənim çox belə düşür, biraz əsəb keçiriyorum, yəni. Keçiriyorum. Yəni, bu qısalar olmasaydı, saçım belə arxaya gedərdi. Nəysə. Mən demək olar ki, hamısını üzümə yeritdim. Bəs fondötenlərdən, tonal kremlərdən nə istifadə edirsiniz ümumiyyətlə? Tonal krem bazdan ümumiyyətlə çoxdur. Birinci növbədə Sephora-nı sevirəm, amma çox təəssüf edirəm ki, əlim çox çatmır almağa. Almağa? Xaricə gedəndə ancaq almağa. Kəşkə mənə deyərdiniz, mən 2-3 günlük gəlmişəm, onu sizə alıb gətirərdim, bilsəydim yəni. İnşallah görün mayəndə gedirəm, mən onda bol-bol almağı düşünürəm. Ən çox sevdiklərim arasında Lancome-dur, çox sevirəm, çox yüngül, Miracle. Estaladır görürüm. Düzdür, bu dəfə Estaladır-ı gətirmişəm, məndə tünddür. Mac məndə biraz açıq rəngidir, ona görə Estaladır-ı gətirmişəm ki, biraz tünddür məndə. Bəlkə tonal kreminizdən istifadə edəyim. Mən də Marc Jacobs-dan, Nars-dan fərq eləməz, yəni varımdır. Amma burada seçənəklər var. İstəsəz bu gördüklərinizdən də istifadə edə bilərsiniz. Bəli, baxın, ürəyiniz hansını istəyir, istifadə edə bilərsiniz. Keçid almaq istəyirəm mən özüm Marc Jacobs. Yəni hər dəfə bunu istifadə edirəm və çox bəyənirəm və Huda-nı da çox bəyənirəm. Bu arada mən Huda-nın belə deyək. Bu ağır deyil. Əslində ağırdır. Əslində ağırdır. Amma bir şey deyim də, biz onsuz da ziyafətə gedəndə bizə ağır lazımdır. Bizə yüngül olsa, biz dostlarımızla salamlaşırıq və s. Yüngül olduqda, hər dostumuzla bir dəfə salamlaşanda birisi də üzümüzə gedəcək. O yüzden də bu ağır olsa da orta ağırlıqdadır. Çox ağır deyil və biz onsuz da bunu baking eləyəcəyik, biraz daha otuzduracağıq. Yenə də getdikcə ağırlaşır. Hər hansı bir tonal krem olursa olsun, fərq eləməz. Hansı olur olsun, siz vurduqdan sonra gündəlikdə belə yola çıxa bilərsiniz. Amma biz ziyafətə gedəndə mümkün deyil onu biz götürək, yəni elə yola çıxaq. Yəni yola çıxdığımız kimi bəzərək. Bizə lazımdır ki, daha uzun müddətdə qalsın. Və təbii ki, biz özümüzü göstərməliyik xanımların içində. Yəni o yüzden də makyajımız hər ədə biraz geçsə və salam. Heç nə qalmayacaq. Bunu istəsəz ondan, istəsəz də makyaj yapıbsan istifadə edə bilərsiniz. Bundan istifadə etməmişəm, ona görə maraqlıdır. Yəni bu tündüdür mənim bildiyimdə. Aha, açığını istifadə edə bilərsiniz. Əgər görsəz ki, sizin dərinizə biraz da tündüdür, yəni öz gördüyünüz o makdan biraz istifadə edə bilərsiniz. Yəni almışam, qarışdırmaq üçün olacaq. Bu həm də ki, poraları bağlayır. Çox gözəldir. Bu arada tananin duruşunu tam dəqiq bilmirəm həmişə. Bunu yəni çox gözəldir, çox gözəldir, həddindən artıq. Yəni özünüz də şahid olacaqsınız. Siz də bunu yayın, sonra keçid alın. Əgər görsəz ki, üzünüzə tünddü, mən bir dənə biraz tünddü. Deməli, 37 nömrəli fırçamız, İlahə Ceyl adına olan 37 nömrəli fırçadan istifadə edir hal-hazırda. İkinizdə. Çox uşaqdır, həqiqətən. Bəli. Biraz fırça xəstəsi olanam, məndə alışverişdə. Hətta bunun göz altı belə istifadə edə bilərsiniz, çünki biraz da concealer effekti var.
Salon kremi gözaltı vurmaq sizdə doğrudur. Əslində doğru deyil. Əslində doğru deyil nə üçün? Bizim gələcəyimiz üçün. Amma o bağlayıcıdırsa, yəni onu vurub, yəni ton fərqi olmaz. Sütlük çoxdur da, yəqin görürsüz. Gözaltı yəni çox da deyil, normal. Biraz çöküntülüdür. Hə, biraz var, biraz var. Qaralıq var. Ona görə əslində o qədər olmaz. Çünki gözaltı üçün də bizim ayrı seçənəklərimiz var. Konsiler var, daha qapadıcı var, daha full cover var. Yəni ona görə fərqli seçənəklərimiz var. Amma biz yenə də gözaltı üçün həm də ki bizim dərimizə belə deyək də biraz gözaltımıza nazik olduğu üçün biraz daha necə deyim ağır olması gərək deyil də, biraz daha yüngül olsa bizim üçün uzun müddətli olar dərimizin, gözaltımızın gözəlliyi uzun müddət qalar. Çox qəşəng artır. Siyyətli nömrəli fırçadan hal-hazırda istifadə edir. Mən hal-hazırda unutmuşam ki, bizim qalımızda kamera var, həqiqətən. Həqiqətən unutmuşam. Həqiqətən unutmuşam, mən elə bilirəm ki, biz ikimiz sadəcə gəlmişik burada, elə bilə söhbət elə bəyə. Gül var, bu saçım niyə belədir? Yaxın, tərifləyirəm sonra. Yox, tərifləyirəm, mən hal çox gözəldir. Sadəcə, bu tək-tək saçlarım, bu belə qalınmağa mən biraz belə... Qısadır məncə, üst sistemla görə düşür. Daha şirin görmüyorum. Qısa ol. Çox şirin. Deyəməsi deyil. Bir məhsul haqqında məlumat vermək istəyirəm, elə biz işi görə-görə. Bu yaxınlarda mən Fenty Beauty-nin bu bədənim üçün highlighter, belə deyək də, bronzerini aldım. Yəni, onu mən bəyənmədim. Elə görürdüm onu, videolarda görürdüm. İnanın ki, mən onu bəyənmədim. Yəni, düzünə qalsa, bəyənmədim. Çünki, belə deyək də, yəni vurursan, parıltısı az, sadəcə yağlı var və s. Yağlı çox idi. Mən əslində videoları da hiss olunurdu. Mən görməmişəm diyal olaraq. Sadəcə səhifələrində falan video çaxanda yağın çox olduğunu mən də görmüşdüm. Çox yağlıdır, o yüzdən də mən çox da bəyənmədim. Amma yenə də yola vermək olar, belə deyək. Olmayan yerdə ona şükür. Çünki hələ o belə deyək də, keyfiyyətində hələ görməmişəm. Amma bir də mən idealdan birini almışdım. Sadəcə adi bir şey idi, 13-14 manat idi. Artı bir 2-3 il əvvəl. O bundan da güclü idi. Sadəcə o, belə deyək də, çox reklamı yoxdur. Məsələn ki, o olsaydı Fenty Beauty-də, o daha irəri çıxardı. Amma bu isə bilmirəm. Bunu indi alanlar, təbii ki, yəni profesional ustalar mənlə razılaşacaq. Qiyməti də çox da ucuz deyil, mən sizə deyim. Yox, Fenty-nin heç bir məhsulu mən də bildiyim münasib deyil. Amma təzə bir bronzer çıxar, indi mən gedişatında sizə göstərəcəm. Bronzeri mükəmməldir, yəni inanılmaz dərəcədə gözəl. Yəni almaq istəyənlər Fenty Beauty-nin bronzerini mütləq alsınlar. Çox qəşəng örtülmüş. Hə, çox gözəldir. Çox gözəldir. Amma siz zaqar çox yaraşır. Həmən zaqar edirəm. Çox yaraşır. Əslində, salariya falan gedəndə biraz qaralıram, bayaq da ki, digər vaxtı zaqaralanda. Amma üz dərim qaralmır, çox qəlbə bir dəri tipim var. Hə, heç qaralmır. SPF-lər falanla çoxdur. Vururam, hər şeyi doldururam. Fərqi yoxdur. Üz dərim heç məndə zaqar olmur, həmişə alınqalır. Bəlkə SPF-i daha güclü olanı alırsınız, ondan ola bilər. Hər cürünü istifadə eləmişəm də, yəni mən ümumiyyətlə bir məhsul almamış çox araşdıran biriyəm, yəni kimsə təriflədi alan deyilir, açıq deyim. Mən yox, mən görəkmişəm ki, özüm alım, sonra tərif edim. Otururam, məsəl üçün adi tutalımda Smashbox alıram və yaxud da ki, onun təqdimatına gedirəm. Otururam, bir onu xaricilərdən oxuyub tərcümə edirəm, bir əziyyətlə bir sürümlə. Bir bizimkilərin dilindən baxıram, qulaq asılam, bir də özüm sınayıb məlumat verirəm. Yəni, həqiqətən izləyicilərim də bilir ki, heç vaxt özüm istifadə etmədiyim bir şeyi bölüşməmişəm heç kimlə. Əslində, mən deyiləyəm. Yəni, bəyənirəmsə, doğrudan, yalandan tərif elədiyim olmayıbdır. Əlbəttə ki, çünki biz nə qədər pul versəm belə, özüm alsam və yaxud da ki, nə qədər reklama belə göndərilsə, ya nəsə olsa belə, heç vaxt tərifləməmişəm. Bilirsiniz niyə görə? Çünki sonrası var da bunun. Siz izləyicilərə bunu tərif edirsiniz. Sonra da izləyicilər, axı sizin izləyicilərinizdə inanırlar, gedirlər, alırlar. Sonra artıq onun nə dərəcədə... Məncə sonrasına qarışmayaq. İndi biz keçid alırıq konsiler, yəni gözüstü gəlin bir baza çəkək və yaxud da bir konsilerdən istifadə edək. Mən istifadə edirəm NARS-dan, sizə də məsləhət görürəm gözüstü, həm konsilerdir, həm də ki baz formasındadır.
Çünki qurudur. Ha, qurudur. Aha, quru, qurudur. Götürə bilərsiniz 5 nömrəli fırça. 5 nömrəli fırçamız həm konturu istifadə edə bilər, həm qaş korreksiyası üçün, göz üstü konsiller üçün fərq eləməz. Göz üstünə vuraq. Görsəz ki, açıqdır, biraz tündünü verə bilərəm. Biraz açıqdır. Aha, götürün buradan zəhmət olmasa. Götürün, biraz da artıq götürün. Gək ki, gözə çatsın. Aha. Göz üstü. Qorxulu şeylər oxşar. Mənə çox vaxt deyirlər ki, niyə laxam canlıya açmırsınız iş görəndə və s. Bir də görürsünüz, biri yatıb, təzə durub yuxudan başlayır ki, ay, bu nə gündədir, bəzədiyim adam. Yəni, bu insanlara görə bəzədiyim insan da biraz axtmanın haqqı olur. Bir də mənə həmşə maraqlı olur, o nə gündədir falan deyənlər özü görən nəvittədirlər. Yəni, özlərini mən elə biləm ki, nə bilim, bunlar modeldirlər, Victoria Secret'in mələklərdir. Özümü elə istəyirəm, çox belə şey gəlir. Amma mən düşünürəm ki... Ümumiyyətlə, heç kimə gələ o sözləri deməyəsiniz. Mən toyumda məsəl üçün demişdim, düzü çox az mənfirəyə almışdım, hamdur ki, çox azdır yəni, fikir bildirəm. Amma yenə də, yəni, deyirəm ki, gəlinlikdə olan heç bir xanıma, ümumiyyətlə, görürəm də salonlarda falan, məsəl üçün, canlı yayı falan açanlar da, heç bir xanım, ay Allah, bu nə gündədir, bu kökdür, bu eybəcərdir, bunun ağzı belədir falan yazılar olur. Heç düzgün deyil də, onun ən xoşbəxt, ən gözəl gündə mən də yaşamışam, ona görə biləm ki, heç düzgün deyil o sözləri demək. Yenə də canlar sağ olsun. Hə, yenə də canlar. Yəni, onsuz da yazmaqla heç kimə bir şey olmur ki, əsas odur ki, canları sağ olsun, yenə yazsınlar, heç olmaz. Yedirə bilmədim, biraz rəngi açıq öldü deyə. Əlinizlə, hə, ələfə o ikisilə də oxuzura bilərsiniz. Üstünə keçə bilərsiniz. Biraz tan aldı, hə. Olsun, olsun, üstünə keçə bilərsiniz, heç bir problem yoxdur. İndi isə keçid alırıq hal-hazırda bizim konturumuza, üz konturumuza. İlahi Hacıyev adına olan üz konturu iki tərəflidir, yəni hər kəsin nəzərini çatdırmaq istəyirəm, sizə də istəsəz siz baxın. İki tərəfi, bir tərəfi açıq, bir tərəfi isə tünd rəngdədir. Bir tərəfini biz konsiller kimi istifadə edə bilərik, ağ tərəfini, ikinci tərəfini isə kontur kimi. Amma istəmirsinizsə də bir tərəfi istifadə edə bilər, fərq eləməz. Yəni, hal-hazırda mən birinci başlayıram kontur kimi, siz elə belə də vura bilərsiniz, ikisindən də vura. Hansı sizə rahatdırsa elə vura bilərsiniz. Belə bir konu çox olmaz? Çox olmaz, amma çox az keçin. Yavaş keçin yəni. İnşallah keçin. Deməli belə, siz üzlərinizi necə görmək istəyirsinizsə, üzlərinizi, yəni məsələ uzun soğudursa, ya yumurudursa... Əslində mənim üz formam uzun soğudur. Əslində bu dəqiqə dəbdədir. Uzun... Hə, mən də gördüm onu, çox sevindim o sözünüzə. Həqiqətən çox dəbdədir. Xanımlarımız cəhəsindir ki, uzansın. Yəni, belə şeylər var da, yəni... Gəlin başlayaq. Məsələn, alın hissədən bir az uzunlaq. Mən sizə baxam, mən kotoramı çox da əla bilmədiyim üçün. Məsələn, alnımıza çəkək. Mən az vururum. Bəli, hələ ki, az vurun, çünki birdən-birə çox olar sizin üçün. Sonra, mən çox xoşlayıram yanaq hissədə, yəni çıxıntı bilinəndə, yəni yanaq bilinəndə çox xoşlayıram. O yüzden də mən bu tərəfdən göstərəm sizə, baxın. Mən də yanaqlarda çox xoşlayıram konturu. Bir də görsə aşırı olur, amma aşırını da bilmirəm. Baxın yanaq hissələrimə. Siz də baxmışdın videonuzda, dediniz ki, qulağım biraz... Qulağın üz qatından. Ayy, mənə diqqətlə qulaq sürüşüm. Düz ilədim, yoxsa yox, xəttim hələ ki. Düz deyəyim ki. Baxın, siz açınızdan görürüm. Aha, bəli. Düz aparacaqsınız. Hə, indi biraz cüddəşdir. Burun hissəmizi təbii ki, nə qədər yaxına gətirsək, o qədər bizim üçün yaxşı olar. Yəni, nə qədər belə yaxın eləsək. Sonra mən sevirəm çənə uzun olanda, sən oradan belə uzunluq qatıram biraz belə. Biz elə bir ki, yemək pişirik də, biraz uzunluq. Fanlarda da belə istirəm, mənə yazırlar çox vaxt ki, üzr istirəm. Yazırlar ki, çənəniz uzundur falan filan, mənə deyirlər. Mən deyim, deyim mən. Məncə siz danışın, çox xarşı edirəm. 2018-in ortalarından və 2018-in demək olar ki, əvvəlindən belə deyək,
Artıq uzun çənələr dəbdədir, xanımlarımız nəzərinə çatdırıraq. Uzun çənələr dəbdədir və təbii ki, biz mənim kimi xanımlar öz 250, 350, 400 manatından keçib gel çənələrinə istifadə edirlər ki, o çənə uzansın və bir daha nəzərinizə çatdırmaq istəyirəm. Əgər kiməsə bir kommentdə nəsə bir pis şeylər və yaxud çənəsi uzundur, çənəsi nədir, qulağı yekədir, nə bilim alnı o boydadır, dedikdə siz bir kosmetoloji araşdırmalar eləyin, ilin dəbinə uyğun. Yəni o demək deyil də, belə deyək, ilin dəbi tutaq ki, filan şey etsəm mən eləməliyəm, mənə yaraşır. Xeyr, elə deyil. Sadəcə gözəllik tərəfdən, məsələn, çənə uzun olmağı artıq üzün, belə deyək, Angelina Jolie-nin çənəsi. Görün. Yəni hər bütün qızlarımızın 99% qızlar bizim çənəni görmür. Hə, görür, siz də görmür. Yəni onun üçün nəzər uzunluğu ancaq yumru sifət, yip yumru olsun. Biraz xatirimə dəyərsin, yəni gözün yumru. Yox, sizdə yumru deyil axı. Yox, yox, təmiz oval. Sizdə uzun soxluq var. Yox, məndə yumru idi. Mən getdikcə kosmetoloqa müraciət etdikcə biraz üzümü, hə, üzümü çalışmışam ki, sizin üzünüzə uzun soq üzə çatdırım. Yəni görürsüz də, mən yəni bəli. Həqiqətən də öz kosmetoloqlarıma Leyla Abbasovaya çox təşəkkür edirəm bu arada. Hər zaman mənə köməklik eləyir üzümlə bağlı. Çox adam yazır ki, laxam, üzünüz təbii ki, özündən belə ola bilməz. Bəli, özündən belə deyil. Çünki bütün xanımlar kimi mən də öz dərimə, yəni hamı kimi qulluq edirəm. Və bir daha nəzərə çatdırıram ki, kənənin uzun olmağı hal-hazırda trenddə, dəbdədir və hər kəsə də məsləhət görürəm ki, kənəsini uzatdırsın. Çox sevindim bu mövzu. Wow. Və mən bu kənə sümüyü ilə biraz vuracağım bu hissələrə. Siz deyin ki, bu hissələrə varmısınız. Bu hissələrə biraz vurayım. Mən sizdəkini kopyalamadım. Baxıram, bir çəkirəm. Çünki çox vaxt ağır makyaj edəm də deyiləm açığı, yəni uzağa spistər falan yəni gedə, harasa tədbirə falan gedəndə özüm eləmirəm. Heç eləməyin də, siz belə də gözəlsiniz. Ona görə, teşəkkür. Biraz da dağa. Saçımı elə bərk yığmısınız ki, hal-hazırda hiss edirəm ki, burnum bax uzanıb belə böyrə tərəf, qaşlarım belə gedir. Mənim hər şeyim var. Nə bilim, fotoaparat ən son modeli, siz bilirsiniz də, nə bilim, işıqlar falan, hər şey də, mən daha ucaq hər şey almışam, nə bilim, biraz çətin istifadə edirəm, amma yenə də istifadə edirəm. Siz bitirdiniz. Məncə də olsa dodaq çəkdim. Siz neynisiniz, mən də neynim. Deməli, 34 nömrəli fırçam. Nəzərinizə çatdırırım ki, Aytən xanım, 34 nömrəli fırçanı siz istifadə edə bilərsiniz. Kontur üçün, yəni kontur yaymaq üçün istifadə edə bilərsiniz. Deməli, bu nömrəli qədər belə şeylər çəkəcəm ki, biraz dərinliyə olsun gözümdə. Yəni, ilk öncə dodağımızı biraz otuzduraq belə. Heç nə eləmirsiniz, sadəcə bu. Bazı uşaqlar olur, ya anasına baxır. Bu dəqiqə durumda. İnşallah bir gün də mən sizin qonağınız olaram. Bəlkə siz də mənə nəsə bir örgü edərsiniz. Həyəcanlandı bu söz tamam məni. Sözsüzə deyim. İndi getdik bu hissələrə. Dağıdın arxaya doğru, yəni saçınızın dibinə doğru. Həmail xanım demişkən, siz hal-hazırda İlahə Hacıyevanın fərdi masterclassındasınız. Yəni çox şərəf duyuram. Sağ olun. Amma yəni sizin gələcəkdə mənə elə gəlir ki, sizin burada öyrəndikləriniz gələcəkdə sizə kömək olacaq. Yəni o da var. İzləyicilərimə bundan sonra yalnız burada öyrəndiklərinizi İlahə Hacıyeva adı altında təqdim eləyəcəm. Yox, müəllimimiz kim olub İlahə Hacıyeva, amma bir günlük. Bir gün masterclass eşitmək elə bir şey. Amma fərdi yəni, əsas odur. Əsas odur. Fərdi dediyimiz isə bütün kameralar altında olan deyəcəkdir. Bu qədər ışığın içində. Zor durumdasınız biraz. Çox dirəkçilər. Yedirtmək üçün. Bilmirəm, hansı güzgüdən sizə bax. Ama necə edirsiniz mənə? Bir çox
xanımlarımız yazır ki, xanım çox sağ olun ki belə bir blogerləri bizə tanıdırsınız. Yəni biz onları izləməyə başlayırıq, onlardan sizi izləməyə başlayırıq. Yəni elə bir ki biz bir-birimizi tanımamışıq. Yəni elə bir məni bilməyənlər sizdən bilirlər, sizi bilməyənlər məndən bilirlər. Sizdən kosmetika haqqında məlumatlar alırlar. Sizinkilər isə məndən tutaq ki makyajlar haqqında cürbəcür məlumatlar alırlar və bu arada bütün izləyicilərimizə çox sağ olun deyirəm ki, yəni bu qədər bizi izləyirsiniz ki, yəni məlumat da alırsınız və sonradan da kommentlərinizi yazırsınız. Sonra bizim YouTube-da olan videolarımıza isə deyirlər ki, İlah xanım, çox sağ olun ki, bizə nəyi, necə, nə vaxt istifadə edəcəyimiz haqqında da məlumat verirsiniz. Bir də bunu yuxarıya tərəf edirsiniz. Bəli, yuxarıya tərəf. İndi sizə birinci dəfə alınmaya bilər, amma o təbii bir şeydir. Zaman keçdikcə alınacaq. Bilim o. Bilim o. Deyəcəm, biraz burnuma artıq düşüb, çaktırmadan. Deyirəm, bu ziyafətə və yaxud da gəlin olan xanımlarımız necə düzür saça? Saça? Mən nə görə yırtılmamışdım. Həqiqətən, siz təbii, açıq, çox yaxşı seçim eləmişdiniz. Çünki bilirdim, gəlinliyimi də elə seçmişdim ki, Berta seçmişdim və çox yüngül. Gəliniz də çox yüngül idi, bəli. Deyirəm, bu ziyafətə və yaxud da gəlin olan xanımlarımız necə düzür saça? Saça? Mən nə görə yırtılmamışdım. Həqiqətən, siz təbii, açıq, çox yaxşı seçim eləmişdiniz. Çünki bilirdim, gəlinliyimi də elə seçmişdim ki, Berta seçmişdim və çox yüngül. Gəliniz də çox yüngül idi, bəli. O ağır gəlinliklə mənə çox maraqlıdır, necə oynayırlar. Bizim toyda bu, maşallah, bir toyları 800 toy maşallah. Ancaq şəkil çəkdirmişəm toyda, yəni düşünün, belə qalmışsın. Maşallah. Şəkil çəkdirmək növbəsindən, mən bildik nə bir şey. Libanın style, yəni Liban toyları var, Libanınlar. Onların paltarları çox ağır olur, dəhşət. Onlar necə gəzirlər, mən bilmirəm. Hələ o şeyf olanlar uzun şey. Onlar necə tərpənir, mən bilmirəm. Amma əslində gəlin də gözəlliyi elə odur da, belə o paltarın belə olmadı. Amma gəzmək olur da. Çox gözəldir, amma toyun ortasında inanın ki, heç də fikirləşdiyiniz kimi olmadı. Olmaz ki, heç olmasa gəlinliyi götürüb bir gün əvvəldən fotosesiya olsun. O çox ağıllı bir fikirdir. Mənim əlində də var idi. Niyə eləmədiniz? Adil xanından götürmüşdüm. Çox ağıllı da şərait yapmışdı, amma sağ olsun. Vaxt olmadı. Həmid fotoqrafolu ola boydam, bütün günü toy çəkəcək, amma ağlına girməmişdim. Bir də bizim vaxtımız çox az idi. Biz çox çəkilişlər elədik. Üç böyük fotosesiya eləmişdik. Yəni, love story çəkmişdik. Təsəvvür edirəm. Fərqli-fərqli özdə. Özdə hamısı da mənim toyum elə vaxta düşdü ki, hamısı çoğun, külək, biri yaxda da çəkiliş eləmişdik. Mən bilirəm ki, bir komment oxumuşdum. Deyirlər ki, bu qız bu qədər, yəni... Hamı mənə deyək ki, sən ölməmizə hələ toydan sonra. Şükür. Xəstələrini verəmədiniz, deyə inşallah. Biri sakit gördü, təsəvvizə gətirin ki, qar yağmur, yağmurdu. Mən də ağlama tutub paltar zat tikdirmişəm, yaxşı uzun platya falan, qarda da. İndi elə bilirəm ki, qar olar tezdən, topuqdan falan da, yəni yüngülcə. Qar gəl burdan, biz gedən günü. Bura qədər paltarın altına girmişəm, oranı qazıyıblar videoqrafı, məni salıblar. İnanın, ürəyim getdi. Həyatı boyu inanmazdım ki, soyuqdan insanın ürəyi gedər. Ürəyə getdi? Mən ürəyim getdi. Nə danışırsınız? Bura qədər təsəllidə getdim ki, ayağımı hiss eləmirdim. Gördüm ki, dedim dayanın. Hamı dedi ki, az qalıb. Deyənmədim ki, özümü itirirəm də o zəmən. Tap getdim də. Soyuqdan, o qədər danırdınız ki. Soyuqdan ürəyim getdi. Bədənim üşümürdü. Hava çox quru hava idi, sakit göldə. Sağ olsun, çox gözəl şərait yapmışlar oranın müdiriyyəti. Amma bura qədər təsəllidə getdim, ayağımı hiss eləmirdim. Qəti hiss eləmirdim, belə vururdum, hiss eləmirdim də mən. Salıblar otağa, qaynar su veriblər, özümə gəlmişəm, yorğanın altına bürüyüblər. Plus təsəllidə düzəlmişəm, bir az düzəlmişəm də. Deyirəm, Fuad İsmailov çəkirdi, deyirəm, Fuad davay davamında çəkirdi. Yerdən öləcəksən, deyirəm, yox, yox, olur, o qaçış səhnəsində çəkəksən. İndi video baxanlar bilir yəqin ki. Axırı elədiniz də, qaçışı da elədiniz. Çünki mən görmüşəm axı qaçışı. Hə, o qaçışı da durdum, elədim, o paltarla qarın üstündə yeməkliyəm. Vay, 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 vay. Sonra dedim ki, bir də mən belə çəkiliş eləməyəcəm də. Təsələn, mamam, zat, hamı, qaynanam, hamı düşdü üstümüzə, siz öldünüz, tavsiyo, nə bilim. Amma yenidən desin, yenə çəkiliş oldu. Bir ay sonra toyumuzdur, sonra getdik, biz desin səbəbə, hə, yaxda çəkiliş elədik. Yaxda da sağ olsun, çovğun dərzəndir. Yaxda yerindən tərpənmirdi, düşünün yəni, dənizin şeyindən də. Normal hava idi, elə bir məni gözləyirdi ki, hava uçsun. Yenə də hər işdə bir xeyir var, yenə də sağ-salma tərbiyyəm. Amma elədim də, yəni, şükür.
şükür. Ama geriye kalan xatirə olur. O da təbii ki sizdə artıq bolucası var. Yəni yenərə qədər xatirə var. Ya ondan sonra da deyirlər ki, nə var kefdə siz izləyicilər də, yəni bəziləri neyinirsiniz, ikindən şəkil çəkirsiniz, gəlirsiniz, amma o set arxası olanları, yəni görsəz... Hamısı da hər şeyi yaxşı bilir, sadəcə danışmağa bir söz olsun. Hər iş çətindir, hər iş. Kimə özünü görün? Aha, biraz görün. Biraz da. Biraz da. Aha. Aha. Bu da bu tarzı. Çok sağ olun Gülay saçma göre bu arada. Her de zaten. Biz deməli kontrolumuzu yaydıq, bitirdik. Hal-hazırda keçirik konsilerə. Göz altı konsiler çəkəcək. Mən bu arada Samir Kvazan konsilerini çox bəyənirəm. Sizə təklif edəcəm, bundan istifadə edəyəsiniz. Deməli, brush kistin nömrəsi, yəni 5 nömrə. 5 nömrəmiz. Mən isə Nars'dan istifadə edəcəm. Bəli, mən istifadə edəcəm. Makyajda ən sevdiyim konsilerin açıq rəngi olmalıdır. Mənim də. Çox xoşum gəlir göz altını açıq rəng eləmək, yəni üz tonundan daha açıq. Mən ümumiyyətlə Nars'ın konsilerini və Sephora'nın Samir Kwazami çox bəyənirəm, çox sevirəm. Sephora'da istifadə edəmişəm, hə. Çox qəşəngdir. Biraz bundan istifadə edirəm, bu biraz tünd olduğu üçün keçid alacağım Sephora. Konsiler ümumiyyətlə highlighter, belə deyək, highlight zonaları üçündür. Çünki oranın işıqlandırmaq lazımdır. O yüzden de konsiler bizim hayatımızda çok vacib bir rol oynuyor. Siz istəsəz onu sponçla yaya bilərsiniz. Mənim gözüm altında sarılıq kalmadı biraz. Mən belə istəyirəm. Olsun, aslında o gözəldir. Yani. Biraz da burnunuzun üstüne belə varın. Biraz da tonal krem olan var, fırça. Onunla biraz yedirdin. İndi isə keçid alaq bizim İlay Hacıyevanın 21 nömrəli 21 nömrəli fırçasına və NC20 və yaxud da hansı pudradan istifadə edirsiniz? Açıq deyim, pudra istifadə çox az. Eləmirəm, çatdıq əmələ gəlir ona görə. Amma mən təklif edərəm ki, tutaq ki, siz harası gelirsinizsə... Yəni, imin istifadə eləmirəm, yox, almıram. Hə, almırsınız. Olar ki, həli çox az-azdır məndə. NC20. Bu NC20-dir, pudranı istifadə edə biləcəksiniz. Bu, sadəcə açıq yerlərə istifadə edək ki, biraz 30 dursun makyajımızı. Mən də 21 nömrəli fırçanı götürürəm və sadəcə yavaş-yavaş açıq hissələrə 30 durum. Makyaj elədir ki, rahat olmaq lazımdır. İstədiyiniz kimi belə bəzənin. Xoşum gəlir belə işləyir sizə. Belə rəssamlar kimi. Fırça toxunduqca həqiqətən adama əzək çox xoşum gəldi. Fırçanı təmizləmək üçün isə mən təklif edərdim ki, sizə əgər yolunuz düşsə, MAC-dan belə bir fırça təmizləyicisi alarsınız. Sadəcə hər dəfə fırçanızı yumağa ehtiyacı yoxdur. Elə biraz töküb, biraz da belə-belə eləyəcəksiniz, sürtəcəksiniz, söhbəs var. Siz mən sizə göstərim ki, bunun alanı da xəbəriniz olsun. Məsələn, yəni tutaq ki, götürdünüz. İkicə saniyə ərzində də uçur, spirt təkribidir. Uçur, söv, tərtəmiz olur. Yəni, dərinərləsi daha yaxşı olar, olmasa da olar. İndi isə keçid alaq NW35. Biraz daha tünt variantına onun, belə deyək. Bu sizin üçündür. Deməli, 21 nömrə. Rafa, mən verim, mən daha sonra götürə bilərsin. Biz sadəcə tünt hissələri biraz otuzdururuq ki, yəni sonra bronzer vuranda çox tüntlü əmələ gəlməsin. İndi isə keçid alaq bronzerimizə. Bronzer isə
Mən sizə Anastasiyadan təklif edə bilərəm bir bronzer. Baxın, ürəyiniz istəyənini sonra təklif edəcəm sizə. Anastasiyadan altılı bronzer. Bunlar da çox gözəldir. Yəni, baxın, özlərinizə rəng uyğun. Mən isə bu dəfə, bildiyiniz kimi mən, bilmirəm, izləyirsiniz yoxsa yox, bir neçə gün öncə, o gün deyəndə ki, ayın 17-si, aprel Dubai'da master klasım idi, make-up master klas. O arada da mən getdim Sephora'ya. Sephora'dan da belə bir gözəl bir Fenty Beauty'nin yeni bir məhsulunu aldım. Bu da çox gözəldir, yəni mən də bundan istifadə edəcəm. Bronzerdir, yəni çox gözəldir, yəni həqiqətən də bütün rəngləri mükəmməldir. Əgər yolunuz düşsə qızlar, mütləq ki alarsınız. Anastasiya, fırça məsələsi, 24 nömrəli fırça. 24 nömrə. Bilirsiniz, düzgün fırçada istifadə etməyəndə. Düzgün. Ləkə salır və s. Ona görə hər bir şeyin öz yeri var. Deməli, istifadə edirsiniz, öncə biraz vırın. Ha, biraz belə qarışdırın ki, birbaşa, hə, bunu sonra əlinizdə bax belə-belə yayın ki, hər tərəfə olsun. Ləkə saxlamasın. Ən sonra isə istədiyiniz, amma çox da istifadə eləməyin, birdən yenə də çox istifadəsi ləkə sala bilər. Bu da gözəldir ki, bu. Yəni, siz alarsınız. Orada bir çox rəngləri var idi, mən amma bunu aldım. Şəxsi istifadə üçün çox yararlıdır, yaxşıdır. Siz necə olur belə arıq qalırsınız, biz bu qədər əziyyət çəkirik, diyetik yeməklər yiyirik, siz yiyirsiniz də, arıqlayırsınız da, o nasıl ola bilir, yəni o sirrini açın. Mən toylamağa çox arıqladım ama. Mən məsələn diyetistinin burgerlərini çox sevirəm. Mən bir diyetist ki yox, burgerləri sevirəm. Ama nəzərinizə çatırım ki, diyetistinin burgeri yoxdur. Mən prosta burger İstəyəndə, xoşlayəndə sadəcə onun adı diyetiçini qoyuram ki, yəni ki, deyək ki, bu burger diyetiçinidir də. Sonra şey var, künifə var, diyetiçinidir də. Mən onu da məsləhət görürəm. Bütün izləyicilərə diyetiçinin künifələrini məsləhət görürəm, bəli. Əslində, kim deyirsə ki, künifə ilə 300 kalori, 600 kalori, 1000 kaloridir, xeyir, mən deyə bilərəm 0 kaloridir. Yəni, istəyəndə biz kalorini 0 görürük, istəməyəndə biz istəməyənlər həmin o biz künifəni yiyəndə. Onu görürlər 1000 kalori. O yüzden de hörmətli tamaşaçılar, nəzərinizə çatdırıram ki, istədiyiniz vaxtı diyetisini, künefini yiyə bilərsiniz və burger yiyə bilərsiniz bu arada. Mən hər şeyi yiyirəm demək olar ki, hal-hazırda biraz kökəlmək istəyirəm. Çünki üzüm çox arıqlı belə hiss eləyirəm. Əvvəl biraz yanılışıqlarım falan var idi. Amma sizin də belə yaxşısınız. Olsun da, qalsın. Yəni ki, kökələcəm. Siz, bu toy qatırasından arıqlamışam. Siz bilin, hə, ola bilər, gedişatda kökələrsiniz. Amma ki, siz bilin ki, bu dəqiqə biz 99% xanımlar əziyyət çəkir arıqlamaqdan. Yəni, arıqlamaq istəyir. Mən kök olduğum vaxtlar olubdur, bilirəm. Doğrudan, məsələn, necə arıqladınız? Məsələn, mən kökələndə, belə deyim də, açığım. Bel hissədən mən çox balacadır. Normal ölçülərdən də çox balacadır belim. Paltar həmişə alanda XS, onu da daraşdırıram belini. Belim çox balacadır. Yəni, genetik belədir, mən elə düşünürəm. Amma maşallah bizdə bir hissədə yəni getdikcə böyüyür. Mən burdan. Bu heç də o əsas doldur. Figuradır, ona da figura deyib keçirəm. Amma mən bilirəm ki, mən uşaqlıqdan indiyənə kimi köklükdən əziyyət çəkirəm. Məsələn, normal insanlar otaqı biraz yiyirsəm, mən də eynini yesəm, inandırım sizə ki, kökəlirəm, getdiyəcəm. Həm diyet edirsiniz, yəni ehtiyac mən belə görmürəm. Yox, yox, ehtiyac var. Sizin boyunuz falan da hündürdür. Mən boyum balacadır məsəl üçün. Mən 60 kilo olanda özümü yaxşı hiss edirəm. 57-də tamamilə əla hiss edirəm. Amma hal-hazırda 65 kiloyum, mən çox əziyyət çəkirəm. İdmana da falan gedirəm, bizdə o qədər də kömək eləmir. Çünki diyetisində burgerlər, yəni künefələr icazə vermədi. Mən idman ancaq gələ yeməklə bir olsun. Mən özüm 6 il fitnessdə məşğul olmuşam. Bayağı var. Hətta yaxınlarda da gedirdim, amma toyda çatdırmadım. Ona görə dayanırdıq. İnşallah ki, yenə başlayarsınız. Yəni, yer qalmadı da, mən bu bronzeri istifadə edirəm. Bunun üçün qulağıma. İndi isə keçid alaq bizim baking silsiləsinə. Yəni, üzümüzü biraz daha da matlaşdıraq ki, uzun müddətli qalsın. Üzümüzdə olan tanal varsa, nə varsa, dostlarımızla görüşsək belə yaxşı olacaq.
Mən Huda'dan istifadə edirəm və sizə də Huda var. Verəcəm istifadə üçün. Buyurun. Bu arada bu da çox gözəldir. İnşallah ki, əgər alası olsanız, Huda'dan siz də alarsınız. Deməli, brush 20 nömrəli fırça. Və yaxud da istəsəz, daha 21 də götürə bilərsiniz. 21 dolar, 20 dolar. Elə onlar bacı qardaşlar. Elə oydu. Elə oydu, bəli. Göz altına istifadə edəcəksiniz. Baxmayın, biraz toz turpaq olacaq. Sizə demişlər, bu da yapışırsınız. Hə, demişlər. Əslində, bilmirəm niyə, amma mən onu çox xoş deyirəm da. Onu çox xoş deyirəm. Yəni, çox sevirəm da onu. Hətta o saçda baxışı, o da belə anadan saçıyır. Yəni, onu... Bilmirəm, demişdim, bunu alındırdılar. Mən onun o belə, necə deyim, o işinə saygısını, öz üzərində işləməyini, nə bilim, insan sıfırdan necə elə insan ola bilər, yəni nə bilim, Allahın sayəsində təbii ki, sonra öz üzərində o qədər işləyir, mən məhdərəm də, yəni necə deyim, təki biz də onun yarısı qədər ola bilək. İşdi şayətdir, birdən baxarsınız, Huda hanım, yəni bilin ki, biz sizi çox sevirik. Olur nədə, YouTube dünyada olur. Hə, prosta ki, ingilicə deməmiz lazımdır, yəni söz verirəm, 1-2 ay sonra ingilicə. Mən kimsə məndən xaricində danışmadım, yəni başa düşmədim, ingilicə az çox belə bilirəm, düzdür. Biraz utanıram danışmaq, amma yenə də. Siz məni xaricdə görəsiniz ingilicə danışmağımı. Yəni ki, çarxıcəyiz. Sözlər. Onların ingilis dilində ingilis olub o özlərini şaşırmayan sözləri mən deyirəm. Bu arada yenidən bir bronzer mən qatacam öz yanağıma. Bu arada mən də Bobbi Brown istifadə edirəm. Çox sevirəm. Çox sevirəm Bobbi Brown'ı. Deyəsən highlighter tərkiblidir. Həm highlighter tərkiblidir, hə, bronzerdir. Sırf highlighter tərkiblidir. 6 dənəliydi, mən onu elə qarışdırmışam ki, içində nə highlighter, nə bronzer olduğunu bilinmirdi. Bunu tonal kremi də çox bəyəməm. Yəni, aksesuarlarım o qədər tonal falan vurmuşam, bu yazıların rəngi də sol bilinmir. Bir söz deyim, sizin şəkliniz var deyə dedim, məni çox qəşəkdə oldu. Aksesuarlarınız bol-bol baxır. Bir ara mən onları qabağa verirdim. Axtarırdım. Axtarışa verirdim, story zaten paylaşırdım. Yəni ki, o aksesuar haradandı? Acaba bunu nədən aldı? Deməli belə. O aksesuarları çox adam araşdırıb, həqiqətən mənim yanıma gələn müştərilər də var, deyir ki, hətta... Yəni, müqtəşəm bir kombin eləmişsiniz də. Deyir necə, hərəsindən 2 manat, 3 manat dəyəri var. İnanıram, 2, 1, 3 manat arasında. Əsas kombinləmədir, manat. Özdə ki, mən onlara elə bir, necə deyim, aksesuar mağazalarını alıb, indirim. Hara getim, indirim, hara getim, indirim, hamısını yığdım. Bakıdan almışsın. Hə, bütün bu, bakıdan almışam. Aksuaristdən, pinkdən, belə yerlərdən. Bu da bu arada mənim aksuar qabımdır. Düzü, yarısı aşağıdadır, yarısı da burdadır. Yəni, çox sevirəm aksuarları. Düzü, istifadə eləməsən, ancaq bu çəkilişdə falan. Çox kombiniydi, həqiqətən. Və qız deyir ki, çox adam gəlir mənim yanıma, çəkil-çəkil xanımda. Deyir ki, İlah hamın üçün necə çəkmişsiniz o şəkildə? Belə dururlar, belə dururlar, belə dururlar. Belə dururlar, fərqli. Amma qurmandır. Açın, hansını istəyirsiniz, ürəyiniz hansını istəyirsinizsə hədiyə verə bilərəm. Mən eminlə o aksesuarlara baxırdım. Şəkli böyüdə-böyüdə qalmışdım. Acaba bu buna bitişikdimi falan deyir. Yox, hamısı ayrı-ayrıdır. Hamısı ayrı-ayrıdır. Toplamda götürsək, üzərimdə 16-17 manatlıq bir o aksesuarlar vardır. Əsas kombin gecəşdir, biz daha. Bizim üçün biraz əsas puldur mu? Vallahi, elə düşünürlər, amma doğrudan... Sonra nə inəyirik? Highlighter götürək. Highlighter hansını sevirsiniz? Nar, Zebalım burada məsəl üçün gətirmişəm. Bir də Anastasiyanı çox verirəm. Bu yüzden onun qablaşması məndə böyük olduğuna görə qoyabilmədim. Məsələn, Huda'da var. Bir-bir görün hansını istəsəz. Anastasiyada var. Mən bu dəfə Sephora'nı aldım. Bunu da çox bəyəndim. Hansının ürəyiniz istəyir, istifadə edin. Bu arada 23 nömrəli fırçamız məhz bizim highlighter fırçamızdır. Bu adına biz bunu, yəni... Bu setin içində daxil eləmişik. 23 nömrə fırça və biraz mən
istifadə edirəm bu fixdən. Ki daha yaxşı, aha, daha yaxşı götürə bilərsiniz. Və yaxud da məsələn sul highlighter istifadə edə bilərsiniz, fərq eləməz. Siz onu istifadə edin məsələn, mən də suldan istifadə edə bilərəm. Sulun həmişə istifadə qaydası açıq maraqlı olub mənə. Aha. Çünki qarışdırmışam bronzer. Biraz elə ləkə salır, onu düzgün istifadə eləməyəndə, yəni düzgün istifadə eləməyəndə ləkə sala bilər. Hal-hazırda tutaq ki biz əllə götürə bilərik bunu məsələn, yəni biraz tutaq ki vurduq belə. Hə. Yayılması biraz mənə heç nə, yəni gəlir. Əslində çox da belə effekti şey olmur, necə deyim sizə. Çox olmur. Amma bəlkə də çox yağlılar bəlkə. Bunun üstündən isə o birisini vursaz daha yaxşı olar. Bunun üstünə o birisini vursaz daha yaxşı. Biraz da yapışar üstünə. Aha, hə. Mən məsələn bunun üstündən o birisini vurmaq üçün istifadə edirəm bunu. Məsələn bunu vurduq, tutaq ki hər hansısa bir məsələn Huda highlighter-ını götürə bilərəm. Çünki onun elə bir bazası kimi istifadə edirəm. Amma normalda əgər çəkiliş falan yoxdursa, da ki, hərisi gedirsiniz, siz adi bir fondatenlə də onu qaçışdırıb vura bilərsiniz. Başlar, o qədər sevirəm. Dəhşətlisdir. Mən gündəlik də inanırsınız. Fikir verirsiniz, bax. Elə bir ki, onun bazasıdır, belə deyək də. Bu çox gözəldir, baza kimi onun. Bu arada bir şey soruşum. Mən hər zaman bu highlighter-ı çox sevirəm, ümumiyyətlə çox da baxıram, maraqlanıram. Bu qızılı rəngi siz vurduzu, sizdə çox qəşəng qaldı. Özümə vuranda elə bilim qəşəng qaldı. Çünki mənim ten rəngim biraz daha tünddür. Qızıl rəngi daha yaxşı yoxsa gümüşü? Hamısı yaxşıdır. Sadəcə mənim ten rəngimə, mənim öz rəngimə uyğun qızılıdır. Sizə isə daha açıq rənglər gedər. Məsələn, bu rəng gedər. Bir də vurulması yanaqdan. Aha, yanaq yuxarısı. Bildiklərinin daha da 5-10 qat. Niyə daha görə hər şeyi sual verirəm? Yaxşı edirsən. Deyirlər ki, baxanlar deyirlər ki, bizə məsləhət verir, özü make-up eləyə bilmir. Yəni, biz sizə ona görə dəvət eləmişik ki, sizin nəsə sualınız varsa. Adət olaraq öyrənmək hər zaman lazım. Baxın, bu dördlükdə niyə görə qoyublar biri sulu, üçü isə belə adi? Çünki bir az da buna batırıb, sonra bu hissələrə keçid ala bilərsiniz. Deyil, sadəcə biraz. Biraz göz qarşısına da vura bilərsiniz. Çənəyə də. Düzdən saxlarım ki, çox vurmuyum. O qədər dolduruyorum köpəsində. Amma mən sevirəm də highlighter. Gözə dedim, kimsə make-up edir, gəlirəm bir parti highlighter-sum qama atıram, təmirə də deyil. Ondan yenə vururam. Sizə çox yaraşır highlighter bu arada. Bir də bir şey deyim sizə, bronzerin üstündən də biraz Romana vuranda biraz belə roz olur, belə çəhrayılı, çox gözəl olur. Varınızdır? Yox. Çəhrayılı, yəqin ki, biz gətirməmişik. Aa, burada var belə bir şey, baxın. Vuranda, bu Inglot'dan da. Aa, burada var, burada. Anastasiyadan var. Buradan istifadə edə bilərsiniz. Bizə çay qoya bilərsiniz. Dedim, bəlkə özünüz qoyarsınız, gördüm ki, sizi eləmirsiniz, mən fikirləşdim ki, yəni sizə deyim, özənizə çatdırım. Siz istəsəz, tutaq ki, highlighter vurmadan öncə üzünüzə fixed eləyə bilərsiniz, fixdən sonra da vura bilərsiniz. Çünki fixdən sonra da olanda üzdə biraz nəmliyi olur, highlighter istərsə daha da yaxşı parıldır, sizə lazımdır. Min dəfə belə götürüb, tutaq ki, vurmaqdansa, paraldı vurmaqdansa, bir dəfə elə fix eləyib istifadə eləyə bilərsiniz. Keçid alırıq, indirim, gözlərimizə. Siz necə sevirsiniz göz makyajını? Hər zaman belə deyim də, şaftalı tonları, toprak tonları belə istifadə edəyənəm, sadəni daha çox sevirəm də. Hər yoxdur, tədbir olsun, hara gedirəm olsun. Amma sadə sevirsiniz. Hə, sadə. Amma özümə bu Huda'nın səhəyə almışdım, xonçam çay. Bir geçən əngi var, qırmızı olsun. Bu rəngləri almışdım, bu il belə daha çox belə fresh make-upda rənglər, göz rəngləri önə çıxacaq deyə elə düşünürəm. Çünki bunu vurub üstünə də bir dən risk eləyib bir rəng almışdım. Çox qəşəngdir, əslində çox adam risk eləməsə atılanmağa. Bunu vurub üstünə də belə kibrik qoyanda çox gözəl olur. Amma göz dibləri biraz tündləşsə. Gözün dibinin tündəşdiyiniz olur. Biz gəlin belə, öncə gəlin dodağımızı hazırlayaq. Dodağımız üçün belə bir skrab formasında bir şey var. Əlinizlə də götürə bilərsiniz. Götürün, biraz artığını götürün. Çox qırağa çıxmamaq şərti ilə, çünki qırağlarda bizdə kontur və s. var. Dodağımızın içinə
dodağımızı hazırlayırıq. Belə deyək. Yemək istəyir. İyi, çox gözəldir. Bu dodaq üçün balzam və skrabdır. İkisi bir aradadır. Bunu makyajdan öncə də eləyə bilərsiniz və yaxud da makyajdan yəni pomadaya yaxın bir zamanda da istifadə edə bilərsiniz. Sonra nəm salfet qayda. Biraz dodağınızı oyun belə-belə eləyin. Sonra isə nəm salfetdən istifadə edəcəyik. Buyurun, bu sizin. Bu isə mənim. Bu yeni kolleksiyadır Mafda. Bakıda da var, mən görmüşəm. Qiymət olaraq deyilməyəcəm. Bakıda var. Elə biraz da götürün belə-belə sırtın elə təzik edəcək. Onsa biz dodağımızı təmizləməliydik, çünki dodağımızda fondötenlər və s. olduğu üçün dodağımızı az-az eləməli yollardan. Biraz da dodağı şişirdir. Qızlar, əgər siz İlaha Cev kosmetikasını da sınavdan keçirmək istəyirsinizsə, mütləq ki, bizim səhifə İlaha Cev kosmetikası səhifəsinə və yaxud da 050-477-99-69 nömrəsinə zəng eləyərək bizim fırçalar haqqında və yaxud da bizim kontur haqqında və yaxud da bizim gözüstü paltı haqqında da məlumat ala bilərsiniz. 21 ədədli fırça setimiz var. Atən xanıma da təqdim elədim 21 ədədli fırça setini. Hər biri lazımlıdır, yəni hər biri sizin, hər birinizə lazım olacaq dərəcədə, yəni işlərini görürlər. Və üz konturlaması var, 3 dərə tipi üçün üz konturlaması var. Onlardan da öz dərinizə uyğun olan rəngi ala bilərsiniz və yaxud da gözüstü parıltı, onu da siz alıb istifadə edə bilərsiniz. Altısını da ala bilərsiniz və yaxud birini ala bilərsiniz, ikisini ala bilərsiniz, fərq eləməz. Hansını alırsınızsa alın, təbii ki, istifadəyə hamısı da bizim üçün yararlıdır. Elə də yaxşı məsələt görürəm ki, özüm var, yəni çox yaxşı görürəm. Sonuncu girişimdir şahla. Əlini tutub çəkəndə bir çox yuxarıya getmədi. Süleymən yolu. Süley yolu arasın. Süley. Onların kəsərsiz. Alınmayandan sonra mən. Ümumiyyətlə, liner mənə çox məşqələmək lazımdır, çox ödəmək lazımdır. Belə niyamazındır ki. Məncə də, məncə də. Mən sadəcə lineri biraz gözün uzun soğuk görsəlsin, o yüzdən istifadə edirəm və salam. Bax, bu nədir burdan çıxır? Hansı universitet bitirmişsiniz? Bakı Dövlət Üniversitesinin reziyatı. 3 il məntiq mərbəsi işləmişim. Ooo, süper. Maşallah. Amma əslində qalınlaşdırdım, biraz mənim xoşuma gəldi. Mən də sildim. Qalınlaşdırdım, həqiqədən bəyəndim. Özüm də bəyəndim. Siz tuş hansından istifadə edirsiniz? Estaladerin var, məndə bir də başımı smashbot gətirmişəm. Mən də boybranı istifadə edirəm. Boybranı superdir, amma mən başqa birini istifadə edirdim, başqa növünü. Sizdə yəni ki, bu qalınlaşdı, həcim verir. Amma tez qurulur. Məndə var idi obursu növü, yəni sadəcə ancaq uzadan çox qəşəyini idi. Mən çox istifadə edirdim, mən quruma yox idi amma. Siz kipri necə istifadə edirsiniz? Qoymaq edirsiniz? Ümumiyyətlə, qoymaq. Hə, qoyum, tuş fırısı sadəcə. Hə, bacaq. Mən belə baxıram ki, mən sizə... Siz elə bildiniz ki, vizajistlərdən dolaşırsınız. Yox, yox, yox. Mən artıq o qədər övqəşmişəm ki, hər şeyi belə siz bunu necə istifadə edin. Elə bilirəm ki, hamı hər şeyinə xəbəri var da. Kipriyi bir çıxı qoyulam. Dəzəndə liner çəkə bilmirəm, sizə kipriyi vəbşə çəkməyəm. Amma mən sizə təklif edərdim ki, bir gün mən sizinlə görüşərəm, mən sizə kipriyi də linerdə göstərərəm, özəl olaraq sizin üçün. Mən düşünürəm ki, siz altından sonra söz veririm. İnşallah ki, kimisinin də vaxtı olanda. Çünki mən istəmərəm ki, siz axı, necə bir baxımlı xanımsınız, mən istəyirəm kipriyi olasınız, nə linerli falan filan. Əl olur. Amma kipri yaraşır. Bir gün inşallah sizinlə bu mövzu haqqında görüşəcəyik. Artıq 2 ildir ki, 2 il əvvəldən kipri bitib, amma kipriləri gözləyir. İnşallah gələndə mən sizin üçün özəl olaraq hədiyyə göndərəcəm. Öyrənim inşallah. Yəni sizin gözünüzə uyğunu göndərəcəm. Yəni böyük olanlar deyil, sizin gözünüzə uyğun olanı göndərəcəm. Gəlin qaşlarımızı sərgiyə salaq. Qaşı üçün nə istifadə edirsiniz? Muf.
istifadə eləmişəm, bu ikincisidir məndə. Aha, gel şəklindədir. Aha, gel, amma çox risklidir. Çətindir, çətindir. Nə əcəb siz geldən istifadə edirsiniz? Əslində istifadə eləmirəm, açıq. Mənim daşlarım belə deyim, tökülür, çox tökülür. Hı-hı. Genetik də çox nazikdir bizdə daşlar, yəni orta hafa. Bəs nəsə bir qarşısını mikro permanent eləmişəm, mikro permanent eləmişəm. Aha. Yəni var, çox, çox da eləmişəm, biraz gedib bu ön hissələrdə. Çalışıram, gündəliyi çox vurmuyum da. İlahi Hacıyevanın 4 nömrəli fırçası qaş üçün, yəni kontur üçün istifadə olunur. Qaşa hər hansı bir çeyni və s. gel vurduqda həmin o 4 nömrəli fırça ilə siz qaşınızı yəni, düzəldə bilərsiniz. Siz onu həmin o gelə batırırsınız, amma məndə isə Nuxlandır, çox sevirəm bunu və heç nəyi dəyişmərəm, sizə də bu arada məsləhət görürəm. Nuxun oradakı işçiləri, yəni gecədə və həmin axamada danışdım, bu qədər, necə deyim, adama belə ürəklə yanaşırlar, gəlirlər, deyirlər ki, məsələn, nə istəyirsiniz, necə kömək edin, çox yaxşı kömək edirlər. Heç dünyada mən o qədər makyaj yerlərini gəzmişəm, yəni mağazalarını gəzmişəm, o dərəcədə bizimkilər qədər can yandıran yoxdur. Bir də siz nəyi sevmirəm, o mağazaya girirsənim, arxanca gəzirləri, adam bilmir ki, nəyə baxır. Aha. Bir dəfə bir xanıma deyirəm ki, xanım, nə olar, xahiş edirəm, gəzməyin, artıq mən bilmirəm. Mən də narahat oluram. Mən də narahat, dedim ki, gəzməyin mənim arxamda. Elə bilirəm ki, nəyisə almağa məcburam. Əlimi vurduğum anda onu almalıyım. Bəl. Yəni, yoxlamağa belə utanıram ki, ay Allah, birdən yaxşı qalmaz, ala bilməsəm, amma alım da. Çünki gözünü dikib baxır. Amma xaricdə elə bir şey yoxdur. Yox. Xaricdə çatıcını tapırsan, elə bir şey olsun. 5 kilometr gedirsən kastaya ki, how much is it? Amma haranı gəzirsinizsə gəzin, həqiqətən. Gəzənlər bilir, gəzməyənlər də, yəni hara olur olsun, Azərbaycandan yoxdur. Öz vətənimizdən yoxdur, həqiqətən. Bizim ümumiyyətlə üstünlüyümüz ondadır ki, biz yəni nəyi gəldi deyil, hə, məsələn, mənə də hədiyyələr yoxdur, mən nəyi gəldi qəbul edəmirəm. Məsələn, bir xanım mənə sual verir, İlahi xanım, sizin səhifədə heç belə çox deyildi hədiyyələr falan. Deyirəm, çünki mən nəyi gəldi qəbul edəmirəm. Yəni, sözünüzü. Açığı mən kosmetika onlayn səhifələrdən qəbul edəmirəm. Niyə? Ümumiyyətlə. Biraz o orijinallıq söhbətinə görə çox qorxuram da. Amma niyə ki? Elə səhifələr var. İnanmıram ki, onun yəni, orijinal olmayanı sizə təklif eləsin. Çünki bilmək ki, siz burger sizin onu araşdırıb bulacaqsınız. Ona görə götürmürəm, ancaq belə mank olaraq, mağaz olaraq istifadə edirəm. Elə səhifçi. O da var. Ya da özüm alıram, yəni. Parası yıqıyıb alıyoruz yəni. Gedirsən, girirsən Sephora'ya, hər şeyi görürsən, amma necə deyim, limitli sayda ala bilərsən, təbii ki, hamımızın cibinə uyğunda. O limitli sayda alanda birinin yanını keçirsən, onda gözün qalır, birinin yanını, ay Allah, o anı Allah heç kimi yaşatmaz, biz hamımız onu yaşayırıq. Amma çox istəyərəm ki, hamımızın o qədər pul olsun ki, istədiyimiz yəni hər bir şeyini, hər bir şeyi ala bilək. Amin. Amin, amin, amin. Amin. Tək yəni bu makyaj sahəsində deyil, hər tərəfli, yəni hər kəs Allah o qədər bol ruzu nəsib eləsin ki, bizi hamımızı xətadan, baladan azad eləsin əsas, hamımıza gözəl günlər nəsib eləsin. Mən əslində, belə deyim də, başlayanda fashion blogger olaraq, yəni böyük üzrə heç bir, sadəcə özüm istifadə etdiklərimi bölüşürəm, danışmıram. Aha. Çünki geniş bilmədiyim şeyi yəni çox istəmərəm də ki, məsləhət verim. Amma məsələ orasında ki, kosmetika mağazalarına girəndə belə çıxmaq istəmirəm deyək. Hmm. Geyimdə heç elə bir şey yaşamıram. Mən də geyimdə shopping çox eləyən deyiləm, açıq deyiləm. Geyimi ala bilərəmsə xaricə tutaq ki, məsələn də 500 dolarlıq, kosmetika alaraq 5000-i ala bilərəm. Yəni, çox maraqlıdır, həqiqətən mən də kosmetikanı çox pul verənəm və çox özüm alanam da, yenə deyirəm, görsünüz hədiyə falan çox götürmürəm, eləmirəm, özüm çalışım, alım, seçim, öz istədiyim şeylər olsun. Bəlkə gələcəkdə vizajist oldunuz. O qədər deyil yani. Yox, bəs nə yaxdır? Sevmirsiniz. Sizcə bu liner çəkməmək nə yaxdırsınız? Liner gələndə bıraxıram. Deyirəm. Köməkçinə çağırır. Sizə liner yaraşmır. Yox, yox, yaraşmır. Bu deyil, anasını deyil. Dudağa keçid ala. Hansı kontrolu istifadə edirsiniz? Desam Golden Rose. 504-ünü. Super, mən çox bəyənirəm. Hal-hazırda tapa bilmirəm. Essence-i gətirmişəm. Olsun, nə fərqi var ki, fərq eləməz. Mən hal-hazırda Golden Rose-un orijinalını tapa bilmirəm. Əvvəl var idi, indi yoxdur. Hala tapa bilərəm görəsən onu? Valla, mən də axtarım heç vaxt, ona görə Essence-ə falan keçmişəm. Amma bu arada İstanbuldan almaq olardı. Qaçıtmışam. İstanbulda Golden Rose var.
hiss olunur ki, dudağa çəkirik. Ağız dayanırıq, öyrək. Sakitliyim. Mən Nuxdan istifadə edədim. Bir də Huda Beauty-nin kontrollarını çox bəyənirəm. Təşəkkürlər. Sağ olun, mən də. Yəni ki, hamı artıq yoruldu bizdən başqa. Fakir güləşmiş. Həqiqətən. Çox güzəlim. Şikayət karakalar arasında olur ya, elgiden çekiyorum. Bizim makyaj hayatı yoktu öyle karakalar. Bes biz. Benim okumuşumdan toyda, hiç tanımırım. Abi sen niye gelmesin bu toya? Çünkü ben makyaj edemişim bugünlere. Saç edemişim ona göre. O bes daha vermiyor. Sen de bir gidiyor öyle gittin. Nasıl? Sonra da 7 nömrəli fırça ilə onu bir az yayacaqsınız. Ha, nə güzəldir. Və istəsəniz də göz altına belə istifadə edə bilərsiniz. Məsələn, siz istifadə eləməyin, mən istifadə edeyim, siz baxın. Ha, bu ucusu mən də çox sevirəm. Bir çox hanımlar sevmirlər, deyirlər ki, yaş effekti verir, amma mən sevirəm yaş effektini aldığım üçün, çox sevirəm. Əgər siz göz üstü parıltı, məndə gördüyünüz kimi parıltıdan almaq istəyirsinizsə, mütləq ki, bizim studiyaya yaxınlaşa bilərsiniz və yaxud da İlahə Cəv Kosmetik səhifəsini yazın. Onlar sizə harada olursunuzsa olun, yəni Bakıda, xaricdə və yaxud da rayonlarımızda mütləq ki, sizə bunu mütləq şəkildə tez bir zamanda çatdıracaqlar. Qablaşdırması da çox cool-dur. Çox gözəldir. Deməli belə, bizi izləyən hər kəsə dərin minnətdarlığımı bildirirəm. Bu sözü deyə bildimsə, çox şükür. Yəni, biraz uzun söz olduğu üçün deyə bilirəm. Bizi canlıda izləyən, Ayta xanım canlısında izləyən, mənim canımda izləyən və təbii ki, bizim tezliklə çıxacaq videomuzdan yəni bizi görəndə izləyənləri nəzərinə çatdırmaq istəyirəm ki, sizə bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun qızlar. Əgər kiminsə suallarına cavab verilməlisə, sualları yəni cavabsız qaldısa, o bizə görədir. Çünki biz burada canlı olduğu üçün artıq səslər çıxmasın deyənə suallarınıza cavab verilmədi. Video qrupuma təşəkkür edirəm. Yəni bizi hər zaman yəni yanımızda olan, bizi tək qoymayan bizim İlahə Civanın işçilərinə belə deyək, Ləka, Gönçə xanıma və təbii ki, Gülay xanıma təşəkkür edirəm. Və mən bir daha sonsuz təşəkkürlərimi sizə bildirirəm. Mən təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz. Bilmirəm, necə deyim, mən düşünürəm ki, biz günləri kameraya deyil, özümüz üçün, yəni burada makyaj edəyik. Çox sevindim sizi görməyimə və mən keçən dəfə Nəcibə xanım bizim canlıda olanda, siz qoşulanda mən dedim ki, nə olardı ki, siz də gələrdiniz. Təbii ki, çox sağ olun bu arada, minnətdarım bildirirəm ki, siz bir daha mənim istəyimi nəzərə alıb, yəni verilişimin qonağı oldu. Çox fəxrəyəcəm ki, bu masanı sizinlə bölüşdüm. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Siz də yetəri qədər öz yerinizi tutmuş bir xanımsız blogger sahəsində. Çünki mən öz sahəmdə, siz də öz sahənizdə. Və düşünürəm ki, Aydın xanım, siz bizim kistənli fırçaları sınavdan keçirdiniz. Qısaca olaraq bizim sınavdan keçirdiyiniz məhsullar haqqında sizdən bir rəy almaq istəyərdim. Kistləri ümumiyyətlə mən çox sevirəm, make-up kistlərini çox istifadə edirəm, başqa markaları falan. Çox sevindim ki, ilk öncə yəni yerli brendimizi istifadə edirəm. Ya bundan sonra da görə bilərsiniz. İnşallah. Daim storylərimdə falan hər kəslə bölüşəcəm fikrimi. Çox yumuşaqdır, çox gözəldir. Bir də kistlərim də görsə alırlar, deyirlər ki, töküldü. Niyə töküldü? Çünki düzgün istifadə eləmirlər. Düzgün, məncə də yəni yolmasından da asılı. Sizin dediğinizi edəcəm, Meknan. İnşallah, inşallah. Çox təşəkkür edirəm, çox sevindim ki, artıq məndə də var. Kaş bunu biraz əvvəl bilərdim, xançama yığardım. Yəni də hədiyədir. Çox sağ olun, təşəkkür edirəm. Kontur açığı mən çox risklidir, mən istifadə eləməkdə həmişə baxmışam ki, çox olar, az olar. Amma gördüyünüz kimi videoda da baxanlar biləcək ki, istifadə elədik, çox qəşəngdir. Bundan sonra da istifadə edib öz fikirlərimi bölüşəcəm. Çox yaxşı məncə, tökü sırası da çox gözəldir. Nə çox yağlı, nə çox qurudur. İlahə Cəv Kosmetikasını birlikdə
sınavdan keçirdik. Düşünürəm ki, Ayten xanımın təbii ki, xoşuna gəldi. Super. Oyunda qoyuram. Çox qəşəng. Gəldi. Əlbəttə gəldi. Nə xoş bizə ki, biz bugün sizi gördük. Canlıda sizi gördülər. Sizi canlı görməmişdim bu arada. Gördüm, çox sevindim. Aha. Çox səmimiymişsiniz. Həqiqətən çox təşəkkür edirəm. Mənim gözümü biraz belə başqaca tanıyırlar. Olsun, mənə də elə deyirlər. Canlı yanımda çox vaxt görsünüz, yazılır. Gözümdən razı. Amma biz belə deyilik. Biz belə deyilik. Çox sağ olun qızlar. Bizi izləyən hər kəsə dünyanın harasında olursunuzsa olun, fərq eləməz. Bizi izləyirsinizsə, deməli, bizimləsiniz. Çox sağ olun hər kəsə. Çox sağ olun. Öpürük sizləri. Gələn görüşlərə dək. Sağ olun. Yeni bir görüşlə bakalım.